Azərbaycanda ölkə rəhbərinin oğlu döyüşdə necə həlak oldu? Şok detallar. O hərbi təyyarəçi kimi komandirlərinin etimadını qazanır. Arxa cəbhədə olduğu üçün utandığını bildirir. Atasına deyir, sübut edəcəm ki, sənin oğlun atasına və vətəninə layiqdir. Öz xayişi ilə yenidən cəbhəyə yollanır və həlak olur. 1943-cü ilin yayında ön cəbhədən Bakıya bəd xəbər gəlir. Azərbaycana rəhbərlik edən Mircəfər Bağırovun oğlu Vladimir Bağırovun həlak olduğu bildirilir. Vladimir Bağırov 1919-cu ildə Bakıda doğulmuşdu. Bəzi qaynaqlarda onun adı Cahangir kimi göstərilir. Amma rəsmi sənədlərdə adı Vladimir olaraq qeyd edilir. 1938-ci ildən Bakı Aviasiya Klubunda kurslar keçmişdi. Sonradan Yezk və Daşkənd Hərbi Məktəbində təhsil almışdı. Ölkə rəhbərinin oğlu 1941-ci ildə ön cəbhəyə yollanır. Vladimir Bağırov leytenant rütbəsi alaraq Moskva ətrafındakı döyüşlərdə iştirak eləyir. Hərbi təyyarəçi kimi komandirlərinin etimadını qazanır. 1942-ci ildə Moskva yaxınlığında yaralanır. Yarası ağır olduğu üçün ordudan təxris olunur. Leytenant Bağırov bir müddət Bakıda qaldıqdan sonra atasına məktub yazır. Arxa cəbhədə olduğu üçün utandığını bildirir. Sübut edəcəm ki, sənin oğlun atasına və vətəninə layiqdir. Bağırov 1943-cü ilin fevralında öz xayişi ilə yenidən cəbhəyə yollanır. Elə həmin ilin 5 iyununda həlak olur. Onun ölümü ilə bağlı Komünist qəzetində nekroloq dərc edilir. Sovet radiosunun müxbiri Astrovski Bakı bürosuna mərhum Bağırovla bağlı geniş reportaj göndərir. Məlum olur ki, Bağırov Alman təyyarələri ilə döyüşə tək girir. Onlardan birini vurur. Buna baxmayaraq öz təyyarəsi də vurulur. Amma Vladimir katapult etməyə imkan tapmır. Bağırovun nəşinin Bakı gətirilməsində General Həzə Aslanovun xüsusi xidmətləri olur. O zamanki ölkə rəhbərinin oğlu Yasamal qəbristanlığında torpağa tapşırılır. Mircəfər Bağırov Mərkəzi Komitəyə məktubunda oğluna Sovet İttifaqı qəhrəmanı adının verilməməsini xahiş eləyir.